Ümumi yəni 9 illik orta təhsil bazasında orta ixtisas təhsil müəssisələrinə kollecləri ixtisas seçimi bu gün saat 23:59-da başa çatır. Dövlət İmtahan Mərkəzinin məlumatına görə bu gün saat 9:10 olan məlumata əsasən ümumilikdə 13.191 abituriyent ixtisas seçimi edib. Müsabiqəyə nəzərdə tutulmuş, vaxta da ixtisas seçimi edib ərizəsini təsdiq etmiş abituriyentlər buraxılacaqlar. Bugün eləcə də 2019-2020-ci tədris ili üzrə dövlət peşə təhsili müəssisələrinin elektron qaydada sənəd qəbulu prosesinə start verilir. Təhsil Nazirliyinin məlumatına görə peşə təhsili müəssisələrinə qəbul prosesinin rahatlığını və şəffaflığını təmin etmək məqsədi ilə ərizə qəbulu 5-20 avqust tarixlərində asan xidmət mərkəzlərində təşkil ediləcək. Asan xidmət mərkəzlərinin fəaliyyət göstərmədiyi şəhər və rayonlar üzrə vətəndaşların müvafiq peşə təhsili müəssisələrində elektron qaydada qeydiyyat üçün şərait yaradılacaq. Peşə təhsili müəssisələrinə qəbul şəhadətnamə və ya attestat əsasında müvafiq fənlərin orta balı nəzərə alınmaqla müsabiqə yolu ilə həyata keçirilir. Əlilliyi olan şəxslərin, həmçinin valideynləri itirmiş və ya valideyn himayəsinə məhrum olmuş uşaqların peşə təhsili müəssisələrinə qəbulu müsabiqədən kənar aparılır. Nəticələrin 21 avqust 2019-cu il tarixində elan olunması nəzərdə tutulub.